Əmək haqqının hesablanması düsturu D2 xanasına necə yazılmalıdır ki, həmin düsturu D3, D4, D5 xanalarına köçürdüyü də nəticələri düzgün hesablasın? Bizdə D2 xanasında bir düstur yazdı. Burada 8-dən alıb cavab. İş saatı və iş saatına uyğun maaşı. Biz bir-birinə vursa bu ədədi ala bilərik. Və sən düsturu üz aşağı sürüşdürəndə elə bir vəziyyət yaratmalısın ki, iş saatı olan sütun değilsin, yəni bir-bir sətir-sətir hərəkət edəsin üz aşağıya. Amma maaş sabit qalsın. Yəni o sabit qalsın, dəyişməsin. Qısası 36-da ona vurmalıdır, 72-də ona vurmalıdır, 24-də ona vurmalıdır. Və sən də əgər düstur köçürəndə dəyişməlidirsə xana, hansı ki seçki xanasından söhbət gedir, sən bunu nisbi ünvan kimi yazmalısan. Düstur köçürüləndə dəyişən ünvan kimi. Onu vuracaqsan F2-yə. F2 də dəyişməməlidir axı. Deməli dəyişməməlidirsə biz onu mütləq ünvana çevirməliyik. Mütləq ünvana çevirəndə də dollar işarəsini çevirirdik də dollar F, dollar 2. Həqiqətən də sən indi düsturu sürüşdürsən, F2 xanası sabit qalacaq və düzgün işləmiş olacaq. Cavab variantlarında da C variantıdır. Nəsə A variantı niyə səhvdir? Çünki sütunu sabitləyib, amma ki sətir sabitlənməyib. Hər dəfə sətir dəyişəcək və nəticə itibarilə sən burada sıfır alacaqsan. Sıxanın üstündə. Yaxşı. 168. Verilmiş fraqmenti əsasən seçki xanasının qiymətini hesablayan seçdi S1 plus S2 qeyd edib də bizdə. Əvvəlcə S1 ilə S2-nin qiymətlərini tapaq, sonraları cəmləyərik. S1-də count-du. Count ədədləri sayır. Əvvəlcə bir diapazon mənimsədilib. A1, S2. Daha doğrusu B2. Bu diapazonda neçə ədəd var? 2 dənə. Biri 1-dir, biri 3-dür. Çünki diapazonda sadəcə ədəd formatlarını seçirik. Bura qədər 2 dənə. True və false dırnaqsız ədəd qəbul olunurdu. True 1-dir, false isə 0-dır. Deməli, 2 ədəd diapazonda 2 ədəd arqumentin içərisində. 4 dənə ədəd var. Average ədədi ortadır. Ədədi ortada yenə ədədləri götürür, 1 ilə 3-ü cəmləyir. Və sən əgər burada 2 dənə ədədi cəmləmisənsə, növbəti dəfə nisbətdə məxrəcdə 2 yazmalısan. Yəni, digər verilənləri nəzərə almamalısan. Topladın, böldün onların sayını, bu da 2 elədi. Sonra da 2 ilə 4-ü topladın, aldın 6. Bir de deyirəm, average-də toplanan ədədlərin sayına bölürsüz sadəcə. Yəni, digər verilənləri nəzərə almırsınız. 171. Var 171'e çıkmış. Müəllimə, Ha? 170-ci sualda məsələn dırnaqdan sonra plus false true və ya da ki dırnağın içində rəqəm, mətn tipli nəsə yazılsa, onlar istinad kimi götürülür. Xeyr, istinad sadəcə diapazonlar və xana ünvanları hesablanır. Sənin orada daxil elədiklərin biri veriləndir. Hər hansı bir yerə istinad eləmir. Özün dəyişməsən dəyişməyəcək. Amma burada A1-dir, B2-dir, S4-dir. Həmin xanaları biz bilirik də əsas xanalardır. Onları dəyişirsənsə artıq asılı xananın qiymətinə təsir göstərir. Yəni burada gətirib 4 yazsın, plus 4. Yəni səndə istənilən halda 3 dənə istinad olacaq. Aydın. 171. Series pənzərəsindəki seçimlər təsdiq edilərsə 162 ədədinin yazılacağı xananı müəyyən edin. Biz de Series'de bir silsilə yaradırdı. Əvvəlcə baxırıq silsiləni harada yaradırıq. Row, sətir üzrə yarat. İkinin yerləşdiyi sətir, yəni birinci sətir üzrə bir silsilə yaradacaqsınız. Type nədir? Gross'dur. Həndəsiz silsilə yaranacaq. Stepimiz 3'dür, silsilə vurğumuz. 375'e qədər davam edə bilərsiniz, amma bizdən 162'ni soruşur. İkini vururam 3'ə, gross dediyinə görə. Yazıram buradan 6. 6'nı vurdum 3'ə, 18. 18'i vurdum 3'e 54. 54'ü de vurdum 3'e 162. Hansı xanaya düşdü? Y1 xanasına. Cevap olacaq A variantı. Belə. Devam edirik. 184. 186. D1 xanasındakı formulu D2'ye, D3 formulunu ise D4 xanasına köçürsə, D5 xanasında hansı ədəd alınar? Deməli, burada əslində hesablamağa ehtiyac yoxdur, əvvəlcədən onu deyim. Çünki count nədir? Sayır da, ədədləri sayır. D1, D4 diapazonu götürürsənsə sən bu diapazonu.
Burada D1'in düsturunu D2'ye çözüləcəksən. D2 də D4-də. Bütün xanalarda ədəd alınacaq. Nəticə itibarilə count həmin ədədləri saysa 4 dənə ədəd olacaq. Yəni cavab 4-dür. Bunu indidən tapırıq. Gəlin tətbiq edək. D1 xanasına yazıb belə bir düstur. Onu D2 xanasına köçürəndə dəyişən sadəcə sətir olur. Yəni sum funksiyası olduğu kimi qalır. Sum. A1 olacaq A2. Bir bayda artacaq. S2 də olacaq S3. S3. Nöqtəli vergül yoxdur. Vergülün heç bir fərqi yoxdur. Burada da D3-dən köçürsəm D4-də yenə də eyni qayda ilə. Düstur eyni qalır. Sadəcə sətir dəyişimi var. A3 olacaq A4. B3 olacaq B4. Yaxşı. Qiymətləri başqa qələmlə yazıq. Məsələn, mavi rənglə. A1 ilə nöqtəli vergül S2 topladım bunları. Nöqtəli vergül nə deməkdir? Tək-tək topla. Diapazon götürmə yəni. Onun üzərinə gəldi, daha doğrusu. Hədə onun üzərinə gəldiyi altına elə də 16 burada. Keçirəm digərinə. A2-nin S3-ü topla. 18 ilə 12-ni topladım. Bu elə də 30. A3-ü B3-ə vur. 30-u vurdum 0-a. B3-ün qiyməti yoxdur. Yoxdursa 0 qəbul edirəm. Olur 0. A4-ü də B4-ə vururam. 18-i də 1-ə vuracağım. Elə də 18. Baxaq indi. Həqiqətən də count gəlib buradakı ədədləri saysa, qoşa nöqtədə deyil, diapazon istəyir. Dördünə də baxır. 1, 2, 3, 4. Ümumi 4 dənə ədəd var. D variantı. 186. Suallar aydın olması anında soruşun. Tezdən bir də izah edeyim. Cədvəldə verilənlərə görə A5 xanasının qiymətini müəyyən edin. Count if. A1 S4-də say. Əvvəlcə diapazonu seçdiririk. A1 və S4 diapazon. Bu diapazondan söhbət gedir. Normalde biz dırnağın içerisinde bir şərt yazırdıq. Məsələn, 5'den büyük olanlar, 5'e beraber olanlar, 10'dan kiçik beraber olanlar vs. Burada dırnağı açıp, elə dırnağı bağlayıb. Bu deməkdir ki, mən boş xananı axtarıram. Dırnağın içerisinde heç nə yoxdursa, o boş xanaları say deməkdir. Baxsaq, 1, 2, 3, 4, 5. 5 dənə boş xana var. Cavab olacaq 5. C variantı. Yəni bir də fikirləşərsiniz bu dırnağın içərisində biri axtarır. Dırnağın içində başqa ədədləri elə bir şey yoxdur. Yaxşı. Sonra 186'dan sonra durumda ikini götürəcəyik birdeki orada. dırnaq nə olsaydı? Dırnaq olmasa eğer. Eləcə A1 S4 verirsə. A1 S4 versə əslində qalanda bu qiymət qaytarılmamalıdır. Yoxlayaq bir dənə. Çünki count if-in içərisində bizdən kriteriyanı istəyir də. Hər hansı bir qiymət də qaytara bilər. Məsələn, bura bir 2 yazaq. Fərqi yoxdur. Bərabərdir yazıram. Count if. Diapazon seçdirdi. Mötərizəm bağladım. Deyirsən daha az arqument daxil eləmişsən. Bir neçə arqument də istəyir. Yəni bir neçə dediyimiz bir arqument şərti də vermək lazımdır. İndi gəlmiş elə də bura. Mən yoxlayaq qoşa dırnağı da. Baxın. İstədiyimiz diapazonda 5 dənə boş xana var deyə bizə 5 qiymətini qaytarmış olur. Yaxşı. Davam edin. Amma elə suallarla sizi çaşdırmaz, narahat olmayın. Yəni sizdən konkret count if-in sintaksisini istəyir. Ona qalsa biz çox şey yoxlaya bilərik burada. Hə, kimin ürəyinə istəyir gətirib yaza bilər, amma yenə suallar salmazlar. Yaxşı. Davam edirik. 197-yə qədər sual var mı? 192'ye bakarız tamam hocam. B4 xanasına daxil edilən düstura əsasən bu xananın qiymətini müəyyən edin. Minimum ədədi axtarırıq ən kiçik. Əvvəlcə A2 B3 diapazonuna baxırıq. A2 B3 diapazonu buradır da. Buradakı ən kiçik ədədimiz mənfi 3'dür. Mənfi 3'ü gətirir yazır burada. Sonra onu A1 ilə müqayisə edir. Burada artıq nöqtəli vergüldür. A1'in de qiyməti 4'tür. Bu ədədlər arasında ən kiçik yenə mənfi 3 oldu. Aydındır. Bəli, müəllim. 197'ye kadar sual kaldı. 197'de diyor ki, S1 xanasına yazılan düsturu S3 xanasına köçürsək, S3 xanasında hansı şəkildə olacaq?
Sevgili bir düstur yazmışıq və seyir xanasına köçürürüksə eğer, bizdə dəyişən sadəcə sətirdir, düzdürmü? Sütun dəyişimi yoxdur. Plus 2 sətir. Plus 2 sətir. Deməli, D olduğu kimi qalır. Çünki S-dən S-yə köçürmüsən. 3 dəyişib 5 olmalı idi. Dəyişə bilmir. Simge qoymur onu dəyişməyə. Simge ilə bir yerdə düşür seyir xanasına. Və vuruma 5. Niyə 5-ə vururuq? 7-yə yox. Çünki ədədlər konstantlardır, sabitlərdir. Hara köçürdürsən köçür, fərqi yoxdur. Başqa heç bir rəqəmə də aparsan 5 olaraq qalacaq. Düsturda heç bir dəyişiklik olmur yəni. D sorusun 5 D variantı. Yaxşı. Devam edin. Dəyişin. Niyə dəyişmədiyini bir də izah eləyə bilərsiniz. 5 ona görə dəyişmir ki, yəni səndə o sabitdir də. Yəni hansı hissəyə götürürsən götür fərqi yoxdur. Tutaq ki, bax buradan yazacaq bərabər deyil. Bir xanaya istinad elədim. Gətirirəm onu vururam. Üzərinə gələn 5-i. Şu formulası açaq. Bu düsturu götürdürəm başqa bir yerə. Sən belə bir şey. Bir verirsənsə D, Y, 5 oldu. Çevrilmə oldu da. Dəyişdi. Ama 5 dəyişmədi. Olduğu kimi qaldı. Aydındır. Sabit olar. Dəyişmədi. Yüz doksan yeddidən sonra 221'e kadar sol var. 212. Daha 212. Verilmiş cədvəl fragmentinde mouse'un göstəricisi aşağıya doğru sürüklənərsə A7 xanasına ne yazacak? Burada bir ədədi silsilə yaradır. Ədədi silsilə. Mesela buraya yazdı 1, buraya yazdı 3, buraya yazdı 5. Yəni səndə artıq belə deyək. Fərqi mənimsətmisən ki, iki fərqlə bir ədədi silsilə yarat və aşağıya sürüşdürsən. Bizdən hansını soruşurdu? A7 xanasını. 2 2 artırır 7 9 11 13 və A7 xanasına gəlir düşür 13. Cavab olacaq D variantı. Yaxşı. 212-dən sonra 221'e kadar sual var. 215 mi? 211. Elektron cədvəlinin S4 xanasına belə bir düstur yazılıb. Bu düstur B3 xanasına köçürülsə hansı vəziyyətdə olar? S4-də yazılan düsturu B3 xanasına köçürmək istəyirsiniz. Dəyişən nədir? Minus 1 sütun. Çünki S4-dən B-yə gəlmişəm səndə. 4'ten 3'e gelmişsin. Minus 1 sətir. Bunu tətbiq edemem sən beraberliğin sağ tarafına. D değişmeli bir sütun. Değişib ne olacak? Olacak S. Azaldı. 22 değişib 21 olmalıydı. Ola bilmir. İşarəyə göre. Mütləq ünvan simgesine göre. Bunu vururam. D değişmeliydi yine. S olmalıydı. Değişe bilmir. Karşısında simge var. Ve D'nin simgesi sadece onun özüne məxsusdur. 23'e ait değil. 23 değişecek burada. Və bir sətir azalacaq, olacaq 22. Yəni S22, D22 işarələrindən bir yerdə cavab olur D variantı. Bir de 2 219'a bakarsınız. Aha 219. 219 aşağıdadır. Elektron cədvədə gizlədilən sətirlərin sayını tapın. Burada xüsusi düsturu var. Düsturdan istifadə edirsiniz. Baxırsınız 1 gəlir, 2 gəlir, 3 gəlir. 3-dən birbaşa 15-ə keçir. Oturub sayda bilərik. 4, 5, 6 və s. Amma belə bir şey də edə bilərik. 15-dən 3 çıxaram. Bir də ondan 1 çıxaram. Çünki nə 3 bura daxildir, nə də 15 bura daxildir. Mən onları görə bilirəm. Cavab olar 11. İndi gəlin bu 1 çıxma səbəbimizə baxaq. Niyə 3-də 1 gəlmədi, 1 çıxdıq? Yəni, 3'e kilitlədim buradan, sətir 3'e. Shift'e kilitlədim, 7'ye kilitlədim. Baxın, bir dənə 1, 2, 3, 4, 5 dənə sətir seçmişəm. Və gəlirəm Homeland tabındadır gizlətmə. Formatdan, aşağı seçək. Formatdan hide edirəm və sətirləri gizlədirəm. Belə görürük də, yəni 5 dənəsini gizlətmişik. Bir də baxırıq ki, 8'dən 2'ye keçib. 8'dən 2'dən, 8'dən 2'ni çıxırsan deyir 6. Bir də 1'i çıxmalısan ki, 5 eləsin. Dediyim kimi heç biri daxil deyil, o biri çıxmaq lazımdır. Bu şəkildə tapacaqsınız gizlədən sətirləri.
220. Müəllimə, yəni belə başa düşüm ki, ən sonda bir çıxmalıyıq da. Ha, səbəbini də bildik də niyə? Yox. Bəli, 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 bəli. Yaxşı. 220. Verilmiş cədvəl fraqmentinə əsasən A4 xanasına hansı ifadə yazılacaq? Gəlin sizə belə bir şey göstərim. Excel-də hərflərin müqayisəsi mümkündür. Yəni mətnləri müqayisə edə bilərsiniz. Məsələn, tutaq ki, əlifba sırası üzrə A simvolunu götürürük. A simvolunu. A-nın koduna 1 desək, keçirik Z-ə doğru. A-dan Z-ə doğru hərflər böyüyürlər. Yəni A-nın kodu 1-dir, B-nin kodu 2-dir. Məsələn, A şərti deyirəm. Z-in kodu 32-dirsə, deməli A bütün hərflərimizdən balacadır. Bərabərdir, A hərfi müqayisə edirəm, dırnaq mütləq yazılmalıdır. Deyirəm A böyüdü, yoxsa məsələn H hərfi böyüdü, sual verirəm. A hamısından kiçik olduğuna görə bizə burada false qiyməti qaytarır. Əgər sən gəlib burada Z yazsaydın, H-dan böyüdü mü? Buna true qiymət verəcəkdi sənə. Yəni xanada true olacaq. Yaxşı, bəs sözləri müqayisə eləsək, məsələn deyirəm. Buradan yazıram ana, buradan yazıram ata. İndi t hərfi əvvəl gəlir, yoxsa n hərfi əvvəl gəlir? Birinci n hərfi gəlir də. Elə deyil. Yəni bu axtaranda belə axtarır. İki simvolları eynidir. A və A. Bitir ikinci simvola. N hərfi böyüdü yoxsa t hərfi böyüdü? Aha birinci t hərfi gəlir. Deməli n t-dən kiçikdir. Deməli ana ifadəsi ata ifadəsindən kiçikdir. Böyük ola bilməz. Yaxşı. Müxtəlif hərflərlə başlasaydı. Məsələn buradan yazıram ana, buradan nə yazaq? Buradan yazaq tutaq ki baba. A hərfi, B hərfi. İkinci bunları müqayisə edib. B hərfi daha böyük olduğuna görə yenə false qiymətini qaytarır. Bir dənə də son hissəyə baxaq. Məsələn, buradan yazırıq. Tutaq ki, nə yazaq? Kar yazaq. Buradan da yazaq carpet. Belə olanda, yəni sözlərin ilk hissələri eyni gəlir də. Fərqliliyi heç də tapa bilmir. Növbəti də keçir simvol sayına. Deməli, artıq carpet sözündə simvolların sayı kar sözündən çoxdursa, deməli, karpet sözü daha böyüdür. Yenə sənə false qiymətini qaytar. Bir də ki, belə yadda saxlaya bilərsiniz. Sənə sual verəcək var, testlərin içərisində var. E hərfi böyüdü yoxsa elm sözü böyüdü? Bunlar heç vaxt bir-birlərinə bərabər ola bilməzlər. Yəni, eyni məsələdir də, simvol sayına baxacaq. İlk hərfləri eynidir. Deməli, elm sözü daha böyüdür. Yəni, ifadə sadəcə özünə bərabər ola bilər. Sadəcə özünə, başqa heç nəyə. Yaxşı, qayıdırıq testə. Burada end funksiyasını verib. End funksiyası da belə işləyirdi də. Həmişə false qiymətini verirdi. Bircə halda true verirdi ki, içərisindəki bütün şərtlər ödənəndə. Ya false deyəcək, ya true deyəcək indi bizə. 5 3-dən böyüdü true. 8 8-dən kiçik bərabərdir mi? Kiçik olmasa da bərabərlik şərti ödəyir deyə plus götürürəm bunu. Yəni düzdür bu. Excel kiçikdir mi access-dən? Mümkün deyil. A hərfindən başlayan bütün sözlər digər hərflərdən kiçikdirlər. Ona görə də bu səhvdir, false qiyməti verir və endin içərisində artıq səndə cavabların biri false olduğuna görə digərlərinə baxmağa heç ehtiyac yoxdur. Cavab olacaq false. Yaxşı. Aydın isə keçək 21-ə. Tam anlamadım. Pınar, hansı sən anlamadın? Testi anlamadın yoxsa sözlərin müqayisəsini anlamadın? A niyə kiçik olur? Yaxşı. Baxırsınız bu hissəyə. Yadda saxlayırsınız ki, sözlərin müqayisəsində A hərfindən Z hərfinə getdikdə, yəni bu sırada hərflərimiz böyüyürlər. Səbəbi onların Unicode-dakı kodlarının nömrələridir. Yəni kodlaşdıran zaman A birinci gəlir, birinci kodlaşdırılır. Məsələn, atıram A 5-ci yerdədirsə, B 6-cı yerdədir, S 7-ci yerdədir və s. Bu şəkildə Z sizə bütün hərflərdən böyüdü. Onda bu ifadəyə baxaq. Məsələn, ata böyüdü yoxsa ana böyüdü? Və birinci hərfləri müqayisə edir. A hərfi A hərfindən böyük ola bilməz. Eyni yerdədirlər, bərabərdir. Keçir ikinci hərfə. T hərfi N hərfindən böyükdür. Çünki T hərfi əlifba sırasında N hərfindən sonra gəlir. Belə olan vəziyyətdə səndə ata sözü, ana sözündən böyük olmuş olur. Baxaq digərinə. Məsələn, göydələn böyüdürmü binadan?
Həqiqətən də B hərfi ilə G hərfini müqayisə eləsəz, B ikinci hərfdir də. A, G hərfinə baxın görün harda gəlir. Nəticə itibarilə B-dən də böyüdü G hərfi. S-dən də, D-dən də, Y-dən də, F-dən də. Hamısından böyüdü. Ona görə də göydənən sözü binan sözündən böyük olmuş olacaq. Yəni burada simvol sayı önəm kəsb eləmir. İlk hərflərin fərqlidir sən. Daha sonra bura baxaq. Bir kiçikdir arasından. Mümkün deyil de yəni. A hərfi ilə başlayan bütün sözlər digər hərflərdən kiçikdirlər. Çünki A-lar birinci gəlirlər. Q hərfi istənilən halda əlifba sırasında A-dan sonra gəlir. Deməli bu bizə post qiymətini qaytarır. Sonuncuya da baxaq. Azərbaycan kiçikdirmi Bakıdan? Düzdür bu. Çünki A hərfi B hərfindən əvvəl gəlir. Ona görə də kiçik olur. Aydındır indi. Aha buyur. Test de aydındır. Burada endin içerisinde iki tane düzdü, bir tane səhvdir. End daxil belə işləyir. Bu doğrudur ve bu doğrudur ve bu doğrudur mu? Doğru deyil. Onda false. Əla. Yaxşı. 20'den sonra 24 var idi deyəsən. 21 var idi. 21, 24, 25. Əməliyyatın icrasından sonra C5 xanasında hansı nəticə alınar? C5-i gəlib çıxmamız üçün hamısını bir-bir hesablamalıyıq. Bərabərdir. Product A4, B4. Product hasildir. A4, B4 bu diapazondur. 5'i vururam 1'e, alıram 5. Fakt B2. B2'de ne yazıb? 3. 3 faktoriyalda 1 vur 2 vur 3. 7, 6. Power qüvvətdir. Birinci ədəd qüvvətin əsasıdır 7. İkinci gələn ədəd qüvvətin üstüdür 1. 7 üstündə 1 bizə 7-ni verir. Sonra ABS A5. A5-in də qiyməti mənfi 3-dür. ABS də absolut moduldur. Mənfi 3-dən də moduldan 3 çıxır. Sam da toplayır bunların hamısı. Diapazondur. S1-dən S4-dən nə varsa topla. 5-in üstü 6, 11. Üstü 7, üstü 3. Bu da 21. Cavab olacaq B variantı. Belə. Aydındırsa keçək 224-ə. Aydın deyilsə təzədən baxarım. Vermiş elektron cədvə fraqmentinə əsasən S1 xanasındakı düstur D2 xanasına köçürülərsə D2-nin qiymətini tapın. Power-ı diapazonda verə bilərmi? Diapazonda verə bilər deyəndə tam olaraq başa düşmədim səni. Bax, belə bir şey mümkündür də. Burada yazsın 4, nə bilim, burada yazsın A, burada da yazsın 5, bərabərdir. Power funksiyasını daxil edirəm. Diapazondakı xanalara istinad edə bilər. Amma da cavab burada diapazon seçsin. Məsələn, vergül qoysun 7 yazsın. Təsdiq elə başa düşmür bunu. Dəyər xətası verir. Yəni, bunu yaza bilmərsən. Amma ki, diapazona istinad edə bilərsən. 4 üstündə 7 məsələn. 16.380. Sana cevap verebildim mi? 5'i yukarıda yazsa. Yukarıda necə yani? Burada. Bir tane fikrini izah elə mənə. Sən başa düşə bilmirəm. 5, 3. Məsələn, belə bir şey yaza bilərik mi? 5, hə, bunu yaza bilərik. Heç bir problem yoxdur. 4'ün üstündə 5 yazacaq da burada da. 1024. Yəni xanaları istinad edə bilərsən, amma diapazonu seçə bilmərsən. Heç xanaları istinad edəmək olar. Aha, buyur. Yaxşı. S1-də bizim bir düsturumuz var idi. Bu düsturu D2 xanasına köçürsək, cavab nə alınacaq? Yəni köçürək. S1-dən D2-yə gələndə bir sətir, bir sütun artmalıdır. Çünki CD'ye gəlib, bir sütun artıb, bir də C'ye gəlib, bir sətir artıb. A'nın bir sütun artıra bilirəm, artıra bilmirəm. İşarəsi var, sabit qalıb. 2 artır, olur 3. Üzərinə gəlirəm. C dəyişir, işarəsi yoxdur, olur D. 3'ün qarşısında işarə var, yenə dəyişə bilmir. Bu formada qalır. Bu da bərabərdir. Burada tələbələrin çoxunu çaşdıran nədir? Mən D3'ü görə bilmirəm. Görə bilmirəm, sonra yenə nə yazım? Excel-də siz istinad elədiyiniz xananı görə bilmirsinizsə, test səhv hesab olunmur. Sadəcə onun qiymətini sıfır qəbul edirsiniz. A3-ü görə bilirsən, onun qiyməti 6-dır. D3 yoxdur, yoxdursa yerinə sıfır yaz. Qaydadır bu.
Ve altının üstüne sıfır gəlirik. Cevab olacaq B variantı. Dimin testlerinde de bu şekildedir. Yaxşı. 225 var idi deyilsin. Aha, 225 maralı sualdı. Bir dənə diqqətlə baxaq. D4 xanasında bir düstur yazılıb D4'dü. Ve bize deyir ki, düsturu A2 seyis diapazonunun xanalarına neçəsini köçürə bilmərik. A2 seyis diapazonunda bizdə hansı xanalar var ki? Gəlin baxaq. 6 dənə xanadır da. Harada testin oluyor həmişik. A. Aytdı bura A2, A3, B2, B3, C2, C3 kanalları. Yazıram buradan həmin kanalları. A2, A3, B2, B3, C2, C3. Siz mən deyə bilərsiniz bu kanalların hansı ən böyüdür? Bu kanalların içində hansı ən böyüdür? Həm sətri, həm də sütunu böyük olan. C3 böyüdür də, elə deyil. Əvvəlcə mən bu düsturu C3-ə köçürməyə çalışıram. Görüm, ən böyük xanaya köçürdə bilirəm, yoxsa köçürdə bilmirəm. C3-ə. Deməli, düstur köçürülən zaman dollar 1 dəyişmir, dollar 1 dəyişmir. Sizə dəyişən A-dır, bir də 2-dir. Və D-dən C-yə gəlirsənsə sən əgər bir dənə sütun sıxmalısan, məcbursan buna. Düstur belə tələb edir, bir sütun. Və 4-dən 3-ə gələndə bir sətir sıxmalısan. Düsturun köçürülə bilinməməsi o deməkdir ki, sizə istinad xətası versin, referans. Yəni sən bu dəyişikliyi bərabərliyini sağ tərəfinə tətbiq edə bilmirsənsə, demək düsturu köçürdə bilmirsən. İndi gələk A-dan sütun çıxaq. Bir sütun çıxmağa çalışırsan, çıxa bilmirsən. Çünki sol tərəfə getmir də A. Burada dayanır və referans xətası verir. Ona görə də C3-ə köçürmək olmur. C3-ə köçürə bilmirsənsə, C2-yə də köçürə bilməyəcəksən. Səbəbi nədir? Çünki C2 daha balaca xanadır. Sən C3-ə gələndə bir sütun bir sətir azaltmalıydınsa, C2-yə gələndə bir sütun iki sətir azaltmalısan. Nəticə itibarilə 2-dən də 2 çıxa bilməyəcəksən, yenə xəta verəcək. Elə xətanı burada alırıq. A-dan heç nə çıxa bilmirik. Yaxşı, ikisinə köçürdə bilmədim. Əgər bunları köçürdə bilmirsinizsə, nə B-yə, nə də A-ya köçürdə bilməyəcəksiniz. İndi səbəbinə baxın. Sən indi B-2-yə gəlmək istəsən ya da B-3-ə, təbii yoxdur. Bu dəfə D-dən B-yə gələndə 2 dənə sütun, bir dənə sütun, 2 dənə sütun azaltmalısan bunu artıq. Minus 2 sütun. Və sən bir sütun çıxa bilmirsənsə, iki sütunu ümumiyyətlə çıxa bilməyəcəksən. Yəni A-dan sütun çıxmaq olmur. Ona görə nə S sütununa, nə B sütununa, nə də A sütununa heç birinə köçürdə bilməyəcəksən. Burada neçə dənə xana var idi? 6 dənə. 6-sı da xəta verəcək. Baxın, bu belə bir şeydir də. Düstur yazıram buradan. İstinad edirəm biraz böyük xanalara. Və bu düsturu köçürmək istəyirəm A1-ə. Ən balaca xanaya köçürmək istəyirəm. Baxın, xəta verdi. Referans xətası. Şurada bilmir. Aydındır. Həmişə ən yüksək mövqeyə baxırıq birinci. Bu sizə kömək ola bilər. Ən yüksək mövqeyə baxmaq niyə kömək ola bilər? Yəni, tutaq ki, buna köçürdə bildin. Hə, indi baxarsan C2-yə, buna da köçürdə bildin. Baxarsan B3-ə, bunu köçürə bilmirsənsə, deməli nə B2-yə, nə A2-yə, nə də A3-yə köçürə bilmirsən. Yəni belə hardan baxmağımızın çox fərqi yoxdur, amma vaxt qazanmaq üçün böyükdən başlamanız yaxşı olar. Əla. Yaxşı, 225-dən sonra növbəti sual. -235, 230. 230-a baxaq. Bunu mən izah elədikdə siz də özünüzdə təhlil edin. Bayaqkı mətnlərin müqayisəsidir. Count if say deyir. Harda sayaq? A1, D5 diapazonunda. Söhbət baxın bu diapazondan gedir. Yəni buradakı bütün ifadələri götürəcəksiniz. Neyi axtarırıq? 7'nin kiçik bərabər olanları. A, B, C, D, Y. Həriflərimiz belədir də. Y bu hərflərdən böyüdür. Bu hərflərdən böyüdürsə, deməli bu hərflər Y'dən kiçikdir də tərsinə. İndi mən axtarıram həmin hərflərlə başlayan sözləri. Biri götürürəm. Y hərfindən kiçikdir. Çünki sırada ondan əvvəldir. Count'u götürürəm. Count if'i götürürəm.
Elm E'den kiçik ola bilməz, böyük olacaq. Çünki ilk hərflər eynidir, simvol sayına baxır. Kainat da, turudur, kitab da, elmdir. Baxın, hamısını silirəm. Çünki heç biri Y'den kiçik ola bilməz. Hamısı Y'den böyüdür bunlar. Kainat da, elmdir, kitabdır, bunlar da getdi. Bilik B hərfiyle başlayıp götürürüm. Kitabı sildim, false'u sildim. F hərfi de Y'den sonra da, elmi de sildim. Kantuanı da götürürüm. Cevap olur neçə dənə? 5 dənə. Boş xanaya baxmırsınız. Burada Y'den kiçik olan cəmi 5 dənə söz var. Cevap olur A variantı. Şərtdə kiçik bərabər deyir. Şərtdə kiçik bərabər deyir, bəli. Amma biz bayaq dedik ki, ifadə sadəcə özünə bərabərdir. İstəsəniz yenə yoxlaya bilərik. Bərabərdir. Deməli, yeni yazıram. Deyirəm, y kiçikdir mi elimdən? Bu bizə true qiymətini verməlidir. İstə gəlirəm, true deyir. Bəs bərabər ola bilərmi? Sual verək. Gecək post, bərabər ola bilməz. Ona görə də burada eğer y olsaydı, baxın burada. Onda onu da sayardık. Yoxdur deyə sayma. Aha, buyurun. 255'e gider. Sual var mı? 231 mi? 231. D17 xanasında olan düstur Y18 xanasına sürüşdürülərsə hansı formada olar? D'den Y'ye gəlirik burada. Dəyişən nədir? D'den Y'ye gəldi. Bir sətir, bir sütun artacaq da. Plus bir. Oy. İngiliz dilində yazın. Plus bir kolon sütun. Plus bir row. SS de yaza bilərdik. Biz de təkrar olsun deyə İngilizcə dedim. Yaxşı. A16. Bir sütun bir sətir artanda nəyə çevriləcək? B17'ye. Bir sütun irəli getdi, bir sətir irəli getdi. B getdi variantlardan. D getdi, Y getdi. Qaldım iki variant arasında. Bunların ilk hissələrə eyni gedir. B18 C19'a çevrilir. C17 D18'e çevrilir. Bu aydın məsələdir. Yaxşı. 2 dəyişir mi, dəyişmir mi? Dəyişir 2. Hayır. Xeyr. Çünki o konstant, sabitdir. Ədədlər heç vaxt dəyişməyəcək. Ona görə də buradan 3 silək dəyişə bilməz. Cavab olacaq A variantı. Ben. Yaxşı. 231'den sonra 228 demişdi. Deyəsən 258. 258'e qədər 255 var idi. 255'e qədər kimin nə sualı qaldı? Heç kəsin sualı yoxdur. Yaxşı. Bir 244 müəllim. yaxşı. Gəlmişik bura. Bunu yazaq qalxarıq 244-ə. Deyir ki, A1 xanasına daxil edilən ədədin 15%-ni S4 xanasına yazmaq üçün S4 xanasına aşağıdakılardan hansı daxil edilməlidir? Cavab A variantıdır. Səbəbi nədir? A1-i 15%-ə vura bilərsən. Doğru cavabı verir sənə. B variantı niyə səhvdir? Bərabərliyi yoxdur. Sildim bunu. S variantı niyə səhvdir? Bərabərliyi yoxdur. Y variantı niyə səhvdir? Bu qüvvət işarəsidir. A-nı vurub 15-ə üstünə 100-cü dərəcəni yazacaq. Böyük bir ədəd alacaq. D variantı niyə səhvdir? Riyasi cəhətdən doğru ola bilər, amma işarəni səhv qoyub. Slash işarəsi bizdə sol tərəfi olmamalıdır, sağ tərəfi olmalıdır. Deyə də səhv. Cavab olur A. Yaxşı. 258. 244. Yuxarıdadır. -244'ten əvvəl gəlin 243-ü izah edeyim. Eyni testi demək olar ki. OR funksiyası demişdi ki, yaxud deməkdir. İçərisindəki 255 dənə şərtdən sənə bir dənə true qiyməti qayıtsa, cavab true olacaq. Yəni, şərtdən bir dənəsi düz olmalıdır. İkisi də səhv isə false deyəcək. OR'un içərisində bir müqayisə verib. A1 400-dən kiçikdirmi, yaxud da 400-dən böyükdürmü? Heç olmasa ikisindən biri ödəsin. 700-ə 400-dən kiçik olmasa da 400-dən böyük olur. Və burada tur olduğuna görə or sənə turu qiymətini qaytarır. Eyni şəkildə 300-də 400-dən kiçik olmasa, böyük olmasa da 400-dən kiçik şərtini ödəyir, or turu qiymətini qaytarır. 600-dür bu şərt ödədi turu. Bir də 400-də false qiymətini alırsan. Çünki 400 400-dən kiçikdir mi sonra false deyirsən, böyükdür mü sonra false deyirsən və orun edə biləcəyi heç nə qalmır deyə false qaytarır.
200'dü bu şərt ödədi Turqayt'dı. 100'dü turu. 500'dü turu. Yaxşı. Deməli səndə ümumi 7 dənə xana var idi. 7 dənə xananın 6-sında turu oldu, bir dənəsində polis oldu. Burada cavab 1'di. Amma 243'də eyni funksiyanı verib bir neçəsi false olacaq, qarşısında not yazıb. Sən necə gəlib bu turulara notu tətbiq eləsən, tərsinə çevriləcək. Not turu bu olacaq minus. Bu olacaq minus. Minus. Bir dənə bu turuya çevriləcək. Not mənfi, yəni not false sənə turu verəcək. Minus, minus, minus. Bak, eyni testi 243'ün üzərində yarattı. Notla təsir elədi bütün qiymətlərə. Nəticə itibarilə 6 dənə false oldu. Bir dənə true. Aydındır. Pardon. Əla. 255-ə baxdıq. 258 qaldı buradan. Eyni tipdir 258-də bayaqçındandır. Dırnağı açır, dırnağı bağlayırsa nəyə sayırıq? Siz deyirsiniz mənə. Boşluklarım. Əla, boşluqlar, boş xanalar. A1 S4-ü seçdirdik. Nesnə boş xana var? 1, 2, 3, 4, 5. Cevab olacaq yabancı. Yaxşı. 259. Çok geçen sual 259. Plüsdə maddi sualdır. Yəni demir jurnalında gələn sual tipidir. Qurulan diaqramın söhbət buradakı dairəvi diaqramdan gedir. Cədvəlin A2, S2. Yəni bu. Bunu bütöv götürək. Diapazonun uyğun olması üçün. İstəsək xətti belə düz seçməzək heç. Qəşə səhər seçdim. Yaxşı. Bu diapazona uyğun olması üçün deyir S1 xanasına hansı tam ədədi yazılmalıdır? Burada bir tam ədəd olacaq. X yazıram. Nəsə bir ədəd var burada. Həmin ədədi tapmaq lazımdır. Və sən də hesablama aparandan sonra A2-də müəyyən bir ədəd alacaqsan. B2-də də, S2-də də. Və dairəvi diaqramlar saat 12-dən başlayaraq saat əqrəbi istiqamətində qurulur. Nə deməkdir bu cümlə? Yəni, sənin diapazonunun birinci xanası A2 deyil. Deməli A2 60%-dir. Qaydadır bu. Excel-də belə işləyir diaqramlar. A2. İkinci xananız B2 deyil. Bu tərəfdən yazaq. B2 10%-dir. Üçüncü xananız da S2-dir. Bu da 30%-dir. Yaxşı. Baxıram ki, mən S1-in qiymətini bilmirəm. Bütün xanalarda da S1-ə istinad edib. Bəs mən neyniyim? Bunu tapa bilməyəcəm, çıxmadı. Bunu da tapa bilərsiniz, count-dur. Ədədləri sayır. 1, 2, 3 dənə ədəd olacaq. Bunu da tapa bilərsiniz. Power nə idi? Qüvvət. A1-dən S1-ə çıxdım, nəsə bir ədəd aldım. Sıfırdan fərqli bir ədəd aldım. Məsələn, A deyək onu. Yazdım buradan A. Üstünlüyü də sıfır. A'nın nə olmasından asılı olmayaraq sıfırdan fərqli bir ədəddirsə, onun üstündə sıfırıncı dərəcə bizə 1'i verir. Elə deyil. Yəni, A üstündə 0, 1'i aldıq. Bu hansı xananın qiymətidir? B2 xanasının. B2 xanasının qiymətini tapdım. 1'dir. İndi tənasüb qura bilərsiniz. Eğer 10% 1'dirsə, 60% nədir? 6'dır da. 6. Bəs 30% nədir? 3'dür. Onsuz da bunu bilirdik de 3'dür. Çünki biz dedik ki, count sayır. Ola bilər S1-də ədəd olmasın. Amma orada ədəd olacaq axı. Orada ədəd olmasaydı onsuz da bu funksiya işləməzdi. Count'da da 3 dənə A1-dən S1 3 dənə ədəd olacaq. Yaxşı, bundan sonra nə edəcəyik? Sən artıq A1 xanasının, A2 xanasının qiymətini tapdın 6'dır. Bir tənlik quracaqsan. 6 bərabərdir. Düsturu gətirək yazaq buradan. 2 vurma. ABS moduluydu da modulu açırsınız. S1-in qiymətini bilmirəm. X-dir. X çıxılsın. A1-in qiymətini bilirəm axı 8. Gətirdim yazdım yerinə. Yaxşı. Modul X minus 8 bərabərdirsə əgər 3-ə. Buradan X-ə 2 dənə qiymət alacaqsınız. X 5 olanda da ödəyir bu. X 11 olanda da ödəyir. Elədir də. 11-dən 8 çıxarsız müsbət 3 moduldan 3 çıxdı. 5-dən 8 çıxarsız mənfi 3 moduldan 3 çıxdı. Nəticə itibarilə cavab ikisi də ödədiyinə görə
Bizdə qapalı sualda 5 götürürük. Açıq sual olsaydı ikisini də kodlaşdırmaq lazımdır. Belə. Bir də baxın necə elədi. Əvvəlcə biz diapazondakı faizləri uyğunlaşdırdıq xanalara. Daha sonra C1-ə 1 x yazdıq. Hansını tapa bildim? B2 xanasının qiyməti. B2-də qüvvət idi. Onu 1 aldım. Gətirib faiz nisbətini uyğunlaşdıranda dedim 1 10%-dirsə, deməli 60% 6-dır, 30% 3-dür. Sonra buradakı 6-nı gətirib A2-də yerinə qoydum, xananın yerinə bərabərliyə əvəz etməklə. Gəldik buradan C1-i tapdıq. B-ni necə 1 aldıq? Yaxşı. Zəhmət olmasa indi izah edərsiniz 259-u. Onu da poçtdan siləyin. Faizlər qalsınlar. Deməli, bizə deyir ki, qurulan diaqramın söhbət bu diaqramdan gelir. Bax, bu diapazona uyğun olması üçün verilən elektron cədvəl fraqmentində C1 xanasına hansı tam ədəd yazılmalıdır? Gəlin, biz sonunda sizin belə bir şey eləyək. Bax, məsələn, bura yazıram, tutaq ki, 30. Bura yazıram 60. Burada yazıram 30. Və bu diapazonu seçirəm. Gəldim insert-dən. Pay diaqramını aktivləşdirdim. Və bir diapazona, bu diapazona uyğun olaraq belə deyək, bir diaqram qurmasını istəyirik. Bunu çevirək biraz bu tərəfə. Baxırsınız bura. Yazda 25%, 50%, bir də təzdən 25%. Həqiqətən də saat əqrəb istiqamətində qurdu da bunu. 30-a uyğun olacaq bizdə mavi rəngdə xana. 60-a uyğun olacaq narıncı xana. Bu biri 30-a da uyğun olacaq boz rəngdə olan hissə. Yaxşı. İndi gəlirəm təzədən testə. Burada da hər hansı bir ədəd var, bilmirəm. Onun qiyməti 60%-dir. Faiz nisbətində. Burada da bir ədəd var, onun qiyməti 10%-dir. Burada da bir ədəd var, o da 30%-dir. Mən bunları tapmalıyam. Yaxşı, necə tapırıq? Burada S1-ə istinad var. S1 də mənə verilməyib, X-dir. Bilmirəm onun qiymətini. Hamısında S1-ə istinad var. Amma sizə şərtdə deyir ki, A1-dən S1-i çıxanda sıfırdan fərqli bir ədəd alınır. Ha, burada qüvvətdir axı. A-nın üstündə B. A nöqtə virgül B. A-nı bilmirəm. Bilməsəm belə ən azından bizə onun sıfırdan fərqli olduğunu deyib. B-ni də sıfır verib. A-nın üstündə sıfır yazanda 1 alacaqsınız. Aldınız buradan 1-i. Yaxşı, B2 xanasının qiyməti 1-dirsə və 10%-ə uyğundursa, deməli 60 da olacaq 6 da, elə deyil. Tənasib quraqla, yaxşı, bu tərəfdən tənasib yazıram. 1 10%-dirsə, 60% neçədir? O da olacaq 6. Yaxşı, 6 nədir? A2-dir. Yəni bu qaydada da baxdınız bayaq Excel-də. 30 da 2, 3-dür. Yaxşı, gətirək burada A2-nin yerinə 6 yazaq. 6 bərabərdir. 2 vurulsun. Verilən ədədləri yerinə qoyurum. ABS moduldu. Modulu açdım və bağladım. Modulun içində nə yazmalıyıq? S1. S1-in də qiyməti X-dir da bilmirəm axı onu. X minus A1. A1-in də qiyməti 8-i. Modulda X minus 8 bərabər olacaq 3-ə. Çünki 6-nı 2-yə böldüm. Məhsul vuruldu. Moduldan da çıxaranda X minus 8 müsbət 3 də ola bilərdi. Mənfi 3 də ola bilərdi. Bir dənə müsbət 3 yazıram, bir dənə mənfi 3 yazıram. Yaxşı. Müsbət 3 olsaydı x-in qiyməti olardı 11. Mənfi 3 olsaydı x-in qiyməti olardı 5. Yəni ikisi də ödəyir. Cavablarda da 5 olduğuna görə biz onu götürürük. Mənim orada count A1, S1'i prama 3 götürə bilməliyik. Götürə bilərik. Çünki onsuz da S1-də nəsə ədəd yazacaq. Belə deyil. Count da gedib onu sayacaq. Amma buradan gəlmək daha anlaşılan olur tələbələr üçün. Ona görə bunu dedim. İstəsəz bununla da yaza bilərdim. Yaxşı. Aydındır da 259, ha? Aydın başa düşdüm. Aydan səsi gəlmir. İndi deyirəm başa düşdü. Yaxşı, davam edirik növbəti sualdan. Heç kəsin səsi gəlmir ümumiyyətlə. Bəlkə mənim səsim getmir.
Mənim ona set getmir, ona görə. Ha, yaxşı. Sualları soruşun görək 267 var. 266 da var. Baxaq. Elektron cədvəl fraqmenti verilib. Bu cədvəl əsasında aşağıdakı diaqram qurulmuşdur. Diaqramın tipi nədir və o hansı diapazondakı verilənlər əsasında qurulub? Pay diaqramı da yenə. Fikir versəz faiz nisbətini özümüzə yaza bilərik artıq. 25 faiz. Düzdürmü? 50 faiz. 50 yaxşı görsənmədi. Bu da 25 faizdir. Bu pay diaqramı da. Hələ keçməmişik bunun tipini. Insertdə keçəcəyik. Dairəvi diaqramlardır. Ama tərcümə ilə seçmək olardı. İki variant var da bizdə. Pay diaqramı ya B2, B4'dür, ya da B2, C3'dür. Bizi 3 dənə xana olmalıdır da. B2, C3'de 4 dənə xana var. Baxın B2, C3'e. Bu deməli B sütunu, C3. 4 xanaya necə 3 dənə zolağı, 3 dənə hissəni uyğunlaşdıra bilərəm ki, mən mümkün deyil bu. Bir de bundan başqa laf cavabını özüm də yoxlayaq. Düzü bu səhvdir. B2, B4'te hansı ədədlərimiz var bizim? 25, 50, 25. Həqiqətən də uyğun olaraq 25%, 50%, 25%. Cavab olacaq B variantı. Hə, yaxşı. Diaqramı bilməməyimiz normaldır. Geçməmiş onu. 267. A üst və B üst xanalarından yazılan düsturlardan hansı C üst xanasına köçürülərsə, C üst xanasında alınan nəticə 8-ə bərabər olar. Bunu köçürüb qiymətləri yerinə qoymalıyıq. A üstdə belə bir düstur yazmışıq. Deməli, biz indi bunu köçürdəcəyik hansı xanaya? C üstə. A üstdən C üstə gələndə dəyişən sadəcə sütun olur da, düzdürmü? 2 dənə sütun artım var. Plus 2 kalın. Və düsturu C3'e yazanda tətbiq edək 2 sütun artımını. Dollar A. Sütun dəyişə bilmir. Dollar A olaraq qalır. Bir onsuz da dəyişməyəcək. Çünki 3'dən 3'e gəlmişsən de sətir dəyişimin yoxdur. Kalımdır sadəcə. Üzərinə gəlirsən. A dəyişir nəyə çevrilir? C'ye çevrilir de. 2 dənə sütun artır. C. Dollar 2'de qalır yerində. Elə yerindəcə bunu hesablayaq. Bu dollardır. A1'in üstü C2 gəldim. 7'nin üstüne geldim. 3'ü. Bu ne de 10. Alabilmedim. Yani A3'de kötürende alabilmedim. Ona göre her ikisi variantı da getdi. Bu da getdi. Şimdi B3'ü de yoxlayalım. Görev B3'de yazılan düsturu köçürde bilsek. Ne alacağız? B3'den de C3'e gelende bu defa. Sadece bir sütun değişir. Plus bir kalın. Yaxşı. C3 beraber olacak. Dollar B değişmeyecek. Olacak dollar B. Bir dəyişmir. Sətir dəyişimi yoxdur. B dəyişir olursa dollar 2 qalır yerində. B1-in, yəni 5-in üstünə gələcəksə C2-ni 3-ü. Eləcə 8. Deməli B3-ü köçürdən də alırsan. Cavab olacaq B variantı. Biraz vaxt alır ama çətin deyil. 270-272. Var 270-ə kimi sual. 269, 270, 272. Ha, 269'a gəlin sizə əvvəlcə bəzi şeyleri göstereyim. Yaxşı, kitabda olmayan bir şeydir bu. Testlerde istifadə olunur. Deməli, beraber qoyuruq not funksiyasını çağırırıq. Not funksiyası istənilən ədədi fərqi yoxdur. Bir rəqəmlidir, iki rəqəmlidir, mənfidir, nə bilim, müsbətdir. İstənilən halda bütün ədədləri müsbət qəbul edir, yəni true qəbul edir. Və sən məsələn 3-ü seçirsən buradan, 3 true-dursa əgər, not ona təsir edib nəyə çevirəcək olsa. Yaxşı, istinad edirəm A2 xanasına. Bunu da true qəbul elədi də. 56 true-dur. Bu bir dənə nota aid daha. Heç birinə aid deyil başqa. Təzədən çevirir onu false-a. Eyni şəkildə A3-ə istinad elədim. Bunu da false-a çevirdi. Nəyi true-ya çevirir? Yəni nəyi false qəbul edir? False qəbul edir boş xanaları. Boş xanaya istinad elədim.
Çünkü orada kıymet yoktu, sıfırdı. Sıfırda konkret false'du da bizde, Excel'de. False'a sen təsir etsen notunu al. Not false olacak true. Eyni şekilde sıfırın özüne not edersen, sıfır yazan xanaya. Yine sənə true kıymetini qaytaracak. Bir de ki false yazsan içerisine, yine de true kıymetini qaytaracak. Üç tane kıymet, hansı kıymetler dolar bir de baxırıq. Sıfırdı, boş xanadı, boş xana. Bir de false'un özü. False. Sen bu funksiyalara, funksiya demeye kıymet değil, datalara. Notuna təsir etsen, notuna. Sənə true kıymeti qayıdacak. True. Yaxşı. İndi bir de satır nesil yazılır. Baxa görək. Sağ olun, mənim suallarım bitti mənim. Yaxşı Pınar, sağ ol. Ben yazırım bərabərdir. Ben yazıram if. İpin içerisinde yazıram not. Açı 5. İndi virgül koyaq. Buraya yazıq 15. Bir dənə də 20. Yaxşı. İf necə işləyirdi? Əvvəlcə şərti yoxluyurdu. Baxır bu şərtə. Bir şərt səhvdir, false'dur. Çünki 5 doğrudur, axı true'dur. Not onu false'a çevirdi. Ve şərt doğru olarsa, ümumi şərt, value if true. Sizə xanaya 15 yazacaq. Şərt səhv olarsa, value if false. Xanaya 20 yazacaq. Qaydası budur ifin. Birinci test gəlir, sonra true əməliyyatı gəlir, sonra false əməliyyatı gəlir. Ve sizde de xanaya 20'nin yazılması için elə tələb edir de testdə. Ümumi qiymətiniz false olmalıdır. Ümumi qiymətin de false olması için notun içerisinde true bir şey yazmalısınız. Yani siz buraya yaza bilmərsiniz false'un özünü, sıfırı bir de boş xananı. Qaydaq testdə. Ümid edirəm artıq testdən bağlı her şey sizə aydın oldu. Bizə deyir ki, A2 xanasının aşağıdakılardan hansılar yazıldıqda düsturunun yazıldığı xananın qiyməti 20'ye beraber olar. Dediğim kimi 20 olması için ümumi qiymətimiz false olmalıdır. Ümumi qiymətində false olması için notun içerisinde turu yazılmalıdır. Biri götürürsen, 2 getdi, 3 getdi. Bunlar sende false'dur ya, avtomatik not olarak turu geçebilir, xanaya 15 yazacak. 4'ü de götürürüm, 5'i de götürürüm, 6'ını da götürürüm. Yani bu 2 tane ədəddən ve boş xanadan başka ne verirse götürəcəm. Cevap olacak 1, 4, 5, 6. Yaxşı. Qaranlıq kalmadı ki. Yəqin qaranlıq Hayır, olsaydı. çok sağ olun. Buyurun. 270, 272. Verilmiş şəkilə əsasən sizlərdə sonuncu yazılacaq ədədi tapın. Kolum sütun üzrə gəl. Liner ədədi sizlədi. Step neçədir sizlə fərqimiz? 4'tür. Sonuncu həddimiz 20 ola bilər. Amma 20'ni aşa bilmərik. Burada dayanırıq. Məhdudiyyət var. 2'nin üstünə 4'ü gəldim. Ədədi sizlərini artırıram. 6. 6'nın üstünə 4'ü gəldim. 10. 14. 18. Burada dayanırıq. Bu alqoritmdəki modifikasiyaya oxşuyur. 20'ni ala bilərsiniz, amma 20'ni aşa bilmərsiniz. Deməli, sizdə sonuncu yazılacaq ədədiniz 18'dir. O da A5 xanasına yazılır. Belə. 271. MS Excel redaktorunda A1'de 5, B2'de 6, C3'de 7 olarsa uyğunluğu müəyyən edin. Əvvəlcədən nəyə diqqət edirsiniz? İstinadlarda, məsələn, C2 var. C2 burada var, B3 burada var, amma qiymətlərini bilmirəm. Bilmədiyiniz qiymətləri sıfır qəbul edirsiniz. Yəni, verilməyən qiymətləri sıfır qəbul edirsiniz. Baxın birinciyə. A1'i vurdum B2'ye 30. Üstə də gəldim C2 ödədi 37. B1'i vurdum C2'ye. C2 yoxdur, sıfır qəbul edim. Sıfır, üzərinə gəlsin C3'ün qiyməti. Böyle de 7. C3'ü vurdum A1'e. 7'ini vurduq 5'e 35. Çıxdıq B2'ni, elə deyil 29. A2'ni vurduq B3'e. B3 yoxdur, 0. Üzərinə A1'i gəldim 5. Sonuncuya baxırıq. C3'ü vurduq B2'ye. 6'ını 7'ye vursam 42. Çıxsam A1'i. Eləcə 39 eləyir. Bir dakika 42 çıxılsın. 5. 37 eləyir. Yaxşı. Uyğunlaşdırsa 1'e uyğun olacaq. Bir dənə D. 2'ye uyğun olacaq. A ilə Y. 3'e de uyğun olacaq. C variantı. Belə.
277 dahil. Sual qaldı mı? 274'e bakarsız da. Aha. Verilmiş cədvəl fraqmentinə əsasən asılı və əsas xanaların sayının cəmini tapın. Deməli, əsas xanalar nöqtə ilə işarə olunurdu. Burada əsas xanamız 5-dir. Bir dənədir. Asılı xanalar neçə dənə ox işarəsi gedirdisə xanaya onları sayırdıq. 6 dənə ox işarəsi var. 6 dənə də asılı xana var. Sayının cəmi deyəndə ümumi neçə dənədir burada? Biri burada, altısı burada, 7 dənə. Asılı və əsas xanamız var. Yaxşı. Bu ox işarələrini hansı tabla göstərirdi? Keçən dəfə baxmışdıq. On dokuz nəfərdən bir nəfər bilməyəcək bunu. Servis T-lə baş. T-lə başlayır. Formulasda. Formulasda. Hə, trace deyirsən. Trace dependence, trace presence əmrləri. Ola bilər. Formula auditing. Ümid edirəm dərsi öyrənməmisiniz deyə bilmirsiniz hələ ki. Formulas. Yaxşı. Testi düşsə seçə bilərsiniz də yəqin. Əsasən da oxşadırsınız tablonu. Bu arada sınağa gedəcək sizə bir tane rekordu saxlayaq.